Bildiğimiz şimdi Shopify'da en önemli meselelerden biri mensul araştırmasıdır. Yani satılan bir mensul tapmayandan sonra kurduğumuz mağazaların, verdiğimiz reklamların veya xərclədiyimiz pulların heç bir mənası yoxdur. Ona görə də bu videoda Shopify'da mensul araştırarken istifadə edin bütün yöntemlerden bəhs edəcəm və siz de bunlardan istifadə edə bilərsiniz. Elə isə bu tarzda daha çox video görmək için kanala abunə olmağı unutmayın. Biz isə vaxt itirmədən başlayaq. Deməli, əvvəlcə bilmək lazımdır ki, bizim satış edəcəyimiz ölkə və mensul araştıran zaman istifadə edəcəyimiz taktikalar fərqlənir. Məsələn, biz Amerika'ya satış eləmək istəyiriksə, onda mensul araştırma zamanı başqa taktikalardan istifadə edirik və yaxud başqa ölkələrə, kiçik Avropa ölkələrinə satış ediriksə, başqa taktikalardan istifadə edirik. Yəni, əvvəlcə, hansı ölkəyə satış edəcəyinizi bilməlisiniz, amma mən bu videoda sizə iki üsulda bəhs edəcəm ki, hansı üsul sizə rahat olsa və yaxud hansını istifadə edəsiniz, onlardan başlayasınız. Gəlin, birinci Amerikadan başlayaq, çünki məhsulların ilk başta trend olduğu və daha sonra digər Avropa ölkələrinə və bizə gəldiyi ölkə Amerikada. Ona görə də Amerikadan başlamaq ən yaxşısıdır. Amerika bazarı üçün məhsul araşdıranda önəmli olan sürətdir, çünki burada dropshipperlər çox olduğuna görə yeni trend olan məhsulları elə sürətli şəkildə də scale edib yoxlaya bilərlər, ona görə də biz biraz geridə qala bilərik. Məsələ buna görə də Amerika üçün məhsul araşdıran zaman maksimum şəkildə sürətli olmaq lazımdır, maksimum şəkildə dəqiq olmaq lazımdır və digər bütün vasitələrdən, istifadə etdiyimiz vasitələrdən fərqli olaraq burada daha yeni konsepsiyalardan istifadə etmək lazımdır. Yəni, əgər Avropa ölkələrinə və yaxud Azərbaycana ya da Türkiyəyə məhsul yoxlamaq istəyirsə, onda köhnə trend olmuş məhsullardan da seçə bilərik, amma Amerikada bu keçərli deyil. Deməli, ilk eləyə biləcəyimiz yöntəmlərdən biri TikTok hesabı açaraq TikTok üzərindən məhsul araşdırması eləməkdir. Təbii ki, məhsulların bir çoxu TikTokda reklamlar vasitəsilə satıldığına görə biz də TikTok açaraq TikTok vasitəsilə məhsul tapsaq daha yaxşı. TikTok açan zaman istəsəz Amerika SIM kartı ala bilərsiniz və proxy yöntəmləri ilə də TikTok hesabınızı aça bilərsiniz. Daha sonra həmin açdığınız yeni TikTok hesabında, yəni Amerika TikTok hesabında siz bir həftə boyunca və yaxud iki həftə boyunca önünüzə çıxan bütün dropshipping videolarına like atmalısınız. Videolara like atın, daxil olun, sayta girin və yaxud videoları save edin, follow atın həmin videoların çıxdığı səhifələrə və yaxud bir şəkildə bu videolarda və bu məhsullarla əlaqədə olun. Çünki bizə lazım olan odur ki, bir alqoritm yaradaq və daha sonra artıq ana səhifəyə daxil olunduq, önümüzə çoxlu şəkildə dropshipping məhsulları çıxsın. Bir ya iki həftə bunları elədikdən sonra artıq edəcəyimiz şey təkcə TikToka daxil olub, şəşbitdə gəzmək və önümüzə çıxan dropshipping məhsullarına baxmaqdır. Çünki artıq TikTok alqoritması bizi həmin məhsullar da maraqlı bir insan kimi görür və önümüzə də həmin reklamları çıxarır. Daha sonra biz artıq həmin reklamlardan müxtəlif məhsulları görəndə onları alətlər vasitəsilə yoxlayırıq. Həmin alətlərdən də birazdan bəhs edəcəm ki, həmin məhsullar həqiqətən də çox satış edirsə və artıq trend olubsa, həmin məhsulu götürürük və öz səhifəmiz üçün yoxlayırıq. Bu sahədə xüsusilə də yeni yaranmış çoxlu alətlər var, amma biz ən çox üçündən istifadə edə bilərik. Bunların birincisi PPA Ads-dir, ikincisi Dropship.io, üçüncüsü də ShopHunter.io-dur. Birincisi PPA Ads-i biz məhsullar araşdıran zaman, üstəlik reklamlara baxan zaman istifadə edirik və bundan əlavə biz məhsulları araşdıran zaman PPA Ads-də həmin məhsulların kreativlərini, yəni videolarını gördüyümüzə görə o kreativləri də öz məhsullarımız üçün istifadə edə bilirik. Yəni PPA Ads-i həm məhsulları araşdırmaq, həm də ki reklamlara baxmaq, üstəlik son zamanlarda hansı məhsullar trenddə onları görmək üçün istifadə edəcəyik. Ümumiyyətlə bu dediyim alətləri həm Amerika üçün, həm də digər Avropa ölkələri üçün məhsul araşdıranda istifadə edə bilərsiniz. Ona görə də bunları hər zaman istifadə edəcəyimizə görə detallı şəkildə bilməyiniz lazımdır. Təbii ki bu alətlər pulludur və pulsuz versiyalarda biraz qısıtlı şəkildə gəlir bizə, amma əgər yaxşı məhsul tapmaq istəyirsinizsə bunlardan istifadə etməlisiniz. Deməli PPA Ads-də reklam araşdırması eləyəndə daha çox yeni məhsulları tapmağa çalışırıq. Yəni son 1-2 gün ərzində reklam çıxılmış məhsullara baxırıq. Üstəlik onların like-larına, neçə nəfər sayta daxil olub və nə qədər engagement rate-i var, onlara baxmağımız lazımdır ki, çünki bu vasitələr çox önəmlidir ki, həmin məhsul sevilir ya yox. Xoşumuza gələn bir məhsul tapdıqda həmin məhsulun saytına daxil oluruq və saytı götürərək həmin saytı Dropship.io Store Tracking hissəsinə daxil edirik. Store Tracking hissəsinə daxil edildikdə həmin saytın daxilində olan məhsulların nə vaxt satıldığını, nə qədər satıldığını bir ayda, bir həftədə və yaxud ümumi lifetime, yəni ömür boyunca nə qədər satış elədiyini görə bilirik. Bu ona imkan verir ki, biz artıq əvvəlcə reklamlardan tapdığımız məhsulu indi daha detallı şəkildə araşdırırıq və bilirik ki, həqiqətən bu məhsul satılır ya yox. Və unutmayın ki, dropshipping sahəsində yaxşı və yaxud pis məhsul yoxdur, sadəcə satılan və satılmayan məhsul var. Ona görə də gözünüzə yaxşı gələn və xoşunuza gələn məhsulları sırf
bu şəkildə analiz eləmədən və detallı şəkildə bilmədən satmağa çalışmır. Dropship ayırdan əlavə ShopHunter'dan da istifadə edə bilərsiniz ki, bunun sayəsində də həmin saytları nə qədər satış elədiyini detallı şəkildə görmək mümkündür. Bunun əlavə dediyim kimi çoxlu sayda alət var, məsələn PinSpy, AdSpy, Export Topics və s. kimi alətlər mövcuddur, amma bunların hamısına ehtiyac yoxdur, sadəcə bu üç alət vasitəsilə də yaxşı məhsul araşdırma mümkündür. Amerika üçün demək olar bu şəkildə idi məhsul araşdırma yöntəmi, yəni əvvəlcə TikTok'dan ya da dediyim kimi digər alətlər vasitəsilə məhsullar tapırıq, daha sonra onları Dropship.io-da ya da ShopHunter'da yoxluyuruq, satış eləyirsə həmin məhsulları yoxlamaq üçün öz mağazamızı seçirik. Amma Avropa ölkələrində vəziyyət biraz fərqlidir, yəni həm Avropa ölkələrində, həm Türkiyədə ya da istəsəz Azərbaycanda satış eləmək istəyirsə vəziyyət biraz fərqlidir, ona görə də siz burada daha rahat ola bilərsiniz. Məsələn, PPAds-da, Dropship.io-da ya da ShopHunter'da həmin məhsulların daha geniş aralığına baxa bilərsiniz. Yəni, daha köhnə məhsulları, daha köhnə konsepsiyaları seçib yoxlamaq mümkündür. Çünki bu kimi ölkələrə məhsullar biraz gec gəlir və onlar trenddən asılı olmayaraq həmin məhsulları yoxlamaq üçün yaxşı bir ərazidir. Üstəlik, bu kimi ölkələr üçün məhsul araşdıran zaman siz Facebook reklamlarından istifadə edə bilərsiniz. Çünki Facebook reklamları bir çox dropshipperin istifadə edildiyi yöntəm metodudur. Əgər həmin ölkədə həmin məhsul müyüksə şəkildə scale olunursa, yəni bir markası varsa, o məhsula girməyə ehtiyac yoxdur, sadəcə onu keçib başqa məhsul araşdırmaq lazımdır. Ən son bonus olaraq bir neçə yöntəmdən bəhs eləmək istəyirəm. Bunlara da CJ Dropshipping və AliExpress aiddir. Daha çox bu kimi məhsullar məhsul çəkmək üçün istifadə olunur. Yəni bu kimi platformalardan daha çox biz məhsul çəkirik, amma bu platformaları məhsul araşdırması zamanında istifadə edə bilərik. Birinci CJ Dropshipping-dən başlayaq. Bildiyiniz kimi CJ Dropshipping böyük bir platformadır. İçində təxminən 32 ölkədə anbarı var və onlar ancaq tədarüklə məşğuldurlar. Amma unutmayın ki, həmin platforma daxilində çoxu tədarüklərdir. Yəni, tədarüklər baxırlar, əgər trend olan bir məhsul varsa, onu CJ-yə çəkirlər. Yəni, ümumi olaraq CJ-də trend hissəsində və yaxud top product hissəsində gördüyünüz məhsullar çox güman ki, trend məhsullardır və həmin məhsulları qısa şəkildə araşdırmaqla, eləcə də qeyd edeyim, alətlər vasitəsilə araşdırmaqla, hal-hazırda satıldığını görərək digər ölkələrdə, yəni Avropa ölkələrinizdə yoxlaya bilərsiniz. Amerikaya yoxlamağı məsləhət görmürəm, çünki həm CJ-dən, həm AliExpress-dən tapdığımız məhsulları Amerikaya yoxlasaq artıq gec olacaq, amma Avropa ölkələri üçün və kiçik ölkələr üçün bu kimi vasitələrdən istifadə etmək mümkündür. Eləcə də qeyd edeyim ki, AliExpress-dən bu kimi məhsulları tapmaq mümkündür, eləcə də orada top məhsullar hissəsində və yaxud satılan məhsullar hissəsində bir neçə filtr vasitəsilə ən çox satılan məhsulları taparaq təxminən 4 və 10 min arası satılan məhsulları seçərək yoxlamanız mümkündür. Qeyd elədiyim kimi, bütün tapdığınız məhsulları əvvəlcə saytı vasitəsilə ya da Dropship.io ya da ShopHunter vasitəsilə yoxlayın. Əgər son bir ayda və yaxud son bir həftədə yaxşı şəkildə satılırsa, ondan sonra yoxlamağa ehtiyac var, amma bəzi məhsullar var ki, onlar əvvəlcə trend olublar və daha sonra ümumiyyətlə satılmırlar və yaxud əvvəlcə trend olublar və artıq bazar bu məhsula doyub, demək olar, hər kəsdə bu məhsuldan var, ona görə də onları yoxlamağa və zaman itirməyə ehtiyac yoxdur. Beləcə, ümumi olaraq məhsul araşdırma yöntəmləri bu cür idi. Yəni, əgər yaxşı bir məhsul tapmaq istəyirsinizsə, yaxşı vaxt ayırmalısınız və yaxşı analiz eləməlisiniz. Üstəlik, əgər imkanınız varsa və büdcəniz varsa, pullu alətlərdən istifadə eləməlisiniz. Çünki onlar həqiqətən də bizə çox vaxt qazandırırlar və demək olar ki, digər pulsuz vasitələrlə çata bilmədiyimiz dataları bizə verirlər. Videonu burada bitirirəm, ümid edirəm ki, sizlər üçün faydalı bir video oldu. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.